Ey Allahu Teala, bütün geçmişte ve şimdiki günahlarımdan tövbe ediyorum. Kendin tövbemi kabul eyle ve günahlarıma mağfiret eyle, affeyle ve bağışla. Estağfirullah, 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 estağfirullah. Tövbe ya Rabbi, estağfirullah. Estağfirullah, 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 estağfirullah. Tövbe, tövbe, estağfirullah. Ey Allahu Teala, kendin mizan terazisinden, amel defterinden, geçmişte ve şimdiki bütün günahlarımı sil, kaldır. Amin. Yerine tövbemi koy. Tövbe ya Rabbi, estağfirullah. Amin. Eşhedü en la ilahe illallah, eşhedü enne Muhammeden abduhu ve resul. Pişmanım ey Allah'ım, bin kere pişmanım ve samimi olarak tövbe ediyorum. Sen tövbe kapısını biz günahkar kullarının yüzüne açık koymuşsun. Tövbe edenlerin günahını hiç yokmuş gibi sayıyorsun. Kendin geçmişte ve şimdiki bütün günahlarımdan tövbemi kabul eyle. Eşhedü en la ilahe illallah, eşhedü enne Muhammeden abduhu ve resul. Eşhedü en la ilahe illallah, eşhedü enne Muhammeden abduhu ve resul. Tövbe ya Rabbi, estağfirullah. Amin. Sübhanallah, elhamdülillah, Allahu Ekber. Sübhanallah, elhamdülillah, Allahu Ekber. Sübhanallah, elhamdülillah, Allahu Ekber. Amin. Allah-u Teala dünyadaki bütün insanlardan razı olsun. Amin. Onların yerlerini öteki dünyada ebediyen cennetler eylesin. Onlara şefaat eylesin mahşerde. Ebediyen cennetlerine salsın. Amin inşallah. Allah-u Teala'nın rahmeti, selamı, mağfireti dünyadaki bütün insanların, bütün ölülerin üzerine olsun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Esselamu aleyküm ve rahmetullah. Amin. Allah-u Teala dünyadaki bütün ölülere rahmet eylesin. Amin. Onların da yerlerini öteki dünyada ebediyen cennetler eylesin. Onlara şefaat eylesin. Cennetlerine salsın ebediyen inşallah. Amin. Elhamdülillah. Allah-u Teala, ya El-Hadi Allah, dünyadaki bütün insanları hidayete erdirsin. Amin inşallah. Bismillahirrahmanirrahim. Elif, Lam, Ra. Budur hikmetli kitabın ayeleri. Biz onlardan birine insanlara haberdarlık ele ve iman getirenlere Rəblərinin dərgahında onları yüksek megamlar, güzel əcirlər gözlediğini müjde ver deyə vəhy veren zaman heyrətə misaldı bu insanları. Kafirler bu açık aşkar bir sehirbazdır dediler. Rabbiniz Allah'tır. Göyləri və yeri 6 gündə yaratmış. Sonra ərşi bərqərar eləmiş. Yaranmışların işinə tədbir qılar o. Onun izni olmadan kimsə kimsədən ötürü iltimas eləməz. Sizin Rəbbiniz olan Allah budur. Ona ibadət eləyin. Öğüt almaz mısınız? Hamınız onun dərgahına axır dönəcəksiniz. Bu Allah'ın hak vədidir. Əvvəlcə yaradır, sonra iman gətirənlərə, əməli salihlərə gərəyincə mükafat vermək üçün onları yenidən yaradır. Küfr eləyən kimsələri küfrə görə qaynar sudan bir içki və ağrılı bir əzab gözləyir. Günəşi işıqlı, ayı nurlu düzəldən odur. Hər gecəni ay üçün mənzil eləmiş ki, illərin sayını, vaxtı hesablaya biləsiz. Yalnız haqq olaraq bunları o yaratmış. Anlayan bir gönül üçün açıqlayır ayələri birər-birər beləcə. Gecə ilə gündüzün növbələşməsinin, Allah'ın göylərdə və yerdə yaratdıqlarının şübhəsiz dəlilləri var. Ondan çəkinənlər üçün.
O kəslər ki, bizə qovuşmağı arzulamırlar, dünya həyatı ilə qane olublar, bu dünyaya bağlanıblar və bizim ayələrdən xəbərsizdirlər. Qazandığı günahlara görə oddur onların yuvası. İman gətirənləri, əməli salihləri imanlarına görə doğru yola yönəldər Rəbləri. Nemətli cənnətlərdə ayaqları altından çaylar axar onların. Allahım, ucalardan ucasan, bu onların oradakı duasıdır. Görüşəndə bir-birinə onlar salam deyəsidir və onların son duası da həmd olsun Allaha, aləmlərin Rəbbinə nidasıdır. Xeyrini tez görmək istəyən adamlara şərrini tez versəydi Allah, bitmiş olardı onların əcəli. Bizə qovuşmağı arzulamayanları buraxıb gedirik. Çaşqınlıq içində vurnuxur onlar. Bir sıxıntı üz verəndə insana, böyrü üstə uzana-uzana, otura-otura, ayaq üstə dura-dura bizə dua eləyər. Onun sıxıntısına son qoyanda biz özünü elə aparar, sanki ona üz vermiş, sıxıntıya görə bizə dua eləməymiş. Həddini aşanlara beləcə bərbəzəkli görünmüşdü gördüyü iş. Sizdən öncə neçə nəsli yox elədik, zalımlıq eləyirdilər. Onlara aşkar dəlillər gətirmişdi peyğəmbərləri, inanmırdılar. Günahkar bir qövmü beləcə cəzalandırırıq. Onların yerinə sizi gətirdik ki, baxaq görək siz necə davranırsınız. Aşkarca açıqlanmadıqca ayələrimiz onlara, bizə qovuşmağı arzulamayanlar, başqa bir Quranı gətirsənə ya da bunu dəyişdirsənə dedilər. De ki, mən bunu öz başıma dəyişdirə bilmərəm. Yalnız mənə vəhy verilənə tabe olaram. Rəbbimə qarşı çıxsam, qorxuram böyük günün əzabına uğrayam. Ey yağmur, yağ!